Şamaxı və Qobustan rayonlarında suvarma suyunun maliyyəsiz axını təmin etmək məqsədi ilə torpaq məcralı kanallar lildən təmizlənib. Şamaxı suvarma sistemləri idarəsi tərəfindən sözü gedən rayonların əkin dövriyəsində olan 8447 hektar müxtəlif kənd təsərrüfatı bitkiləri suvarma suyu ilə təmin olunub. Onlardan 4380 hektar taxıl, 3495 hektar yem bitkisi, 492 hektar çoxillik əkmələr, 30 hektar bostan tələvəzi və 50 hektar həyətyanı sahələrdir. Cari ilin əvvəlindən Şamaxı rayonunda 280 hektar, Qobustan rayonunda isə 120 hektar payızlıq taxıl sahələri bir dəfə suvarılıb. Qeyd edilən əkin sahələrinin suvarılmasında 138 kilometr kanallardan istifadə olunur və 28 adet subartizyen quyudan istifadə edilir. Ondan əlavə bu gördüyümüz bir ədəd Zoğalabay su anbarı su tutarı kimi istifadə edirik biz bundan. Bunun da su tutumu 3,4 milyon kubmetredir. Bundan əlavə 8 adet torpaq su tutarlarından ehtiyat su mənbəyi kimi istifadə edilir. Şamaxı rayonunda bu ildə su itkisinin qarşısının alınması məqsədi ilə torpaq məcralı kanalların beton üzlüklü kanallarla əvəz olunması işlərinə başlanılıb. 2020-ci ildən hissə isə beton üzlüyə alınan Dibarx kanalı Şamaxı rayonunun Çarhan, Malik Çobanlı və Göylər kəndlərinin əkin sahələrini suvarma suyu ilə təmin edir. Suvarılan 1500 hektar sahənin 112 hektarını bağlar, 300 hektarı taxıl və 1100 hektarı isə yem bitkiləri təşkil edir. Gördüyümüz bu beton kanal 2020-ci ilə qədər torpaq kanaldan ibarət idi. 2020-ci ildən sonra bu torpaq kanalın beton üzlü əvəz olunması prosesi başlandı. 20-ci ildə 1,7 kilometr, 21-ci ildə 1,5 kilometr, 22-ci ildə də 1,7 kilometr bu kanal beton üzlü alındı. Qalan 2,6 kilometr isə 2023-cü ildə beton üzlüyə alınacaqdır. Bu kanal 1500 hektar sahəyə xidmət edir. O gördüyünüz kimi tam istifadəyə verilib artıq və bu il suvarmada bu kanalın da suyundan istifadə ediləcəkdir. Qeyd edək ki, bu ilin əvvəlindən etibarən torpaq məcralı kanallar 32 kilometr məsafədə lildən təmizlənib və bu proses davam etməkdədir.